Əl çəkmirsən məndən niyə? Ürəyimi qoparmamış. Nə deyən olmacağın? Nəyim qaldı aparmamış. Söz vermişdin axı mənə. Sevməyəcən özgəsini. Canım deyib saracaqsan. Ürəyimin yarəsini. Sevdim səni dəli kimi. Sən nə elədin əvəzində? Mən ki sənə ürək verdim. Sən nə verdin əvəzində? Aşiq oldum niyə sənə? Mən eşqinə gərdim sənə. Elə bir dərd verdim mənə. Tapanmadım çarəsini. Sənə olan saf eşqimi parçaladın, bitirdin sən. Məni daha məndən umma. Məni çoxdan itirdin sən. Məni çoxdan